Bugün İrəvanın mərkəzində hökumət binasının qarşısında keçirilən aksiya zamanı baş nazir Nikol Paşinyan hökumət binasından çıxarkən görüntülənib. Onu görən aksiya iştirakçıları Paşinyan sən xainsən şuarları səsləndiriblər. Kanal 13 xəbər verir ki, Ermənistanın ətraf mühit naziri Romanos Petrosyanla 2 saatdan çox davam edən görüşdən sonra Paşinyanın hökumət binasından çoxlu sayda mühafizəçinin müşahidi ilə çıxdığı görüntülənib. Bina qarşısına toplaşan vətəndaşlar Nikol xaindir şuarları səsləndirməyə başlayıblar. Vətəndaşlar Paşinyandan suallara cavab verməsini tələb etsə də, o bu çağırışlara məhəl qoymayıb. Bundan sonra polis yenidən etirazçılara müdaxilə etməyə başlayıb. Rəsmi məlumatlara görə 51 nəfər aksiya iştirakçısı polis bölməsinə aparılıb. Sen Bala Paşinyan işbəs qarda qankək bağa. Bala Paşinyan zəl patlama vuru, haydar arumay vuru, qıraq gelu, eş oğulur, çiğ uçuyam.